Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Salam aleykum. Va aleykum asalam. Deyəsən, əsas qəhrəman mənim bu. Ey Vincent. Davay, bilmirəm. Gəlin, sən pazarın nədir? Bu barədə, bu barədə hiç düşünməmişdim. Düşünməmişsən, bəl... Bəl... Deyər, ağıllı olmaqla aşırı düşünmək arasında fərq var, Leo. Demək sən kimə tupoy, əmə? Sən sözlərin, mənim yox. Ey, düşünə bilərsən ki, tupoyam, amma problemləri mən həll edirəm. Onunla şey eləyə bilmərəm, spor eləyə bilmərəm. Trigintə Septim kanalına baxırsınız, deyən, bu mənəm. Yo, sən e***nisən, sən nağd e***nisən bura. Ulan, nə yaxşı, yaxşı. Sən o e***nin sıfatını sən seçirsən, deyən. Deyən, mənə 14 il veriblər, sənə... Mən 6 ay, 8 ilin 6 ayımı oturmuşam, mən oturmuş adamım, brat. Au, yeşilsin, brat. Mən 36 yaşım var, sən 43 belə. Belə də real həyatda da sənə deyim. Sən xarakteristikan, ağıllısan. Sən özünü oxu, mən də özümü oxuyum ona kimi. Gözlər, bax, gözlər, sən qapalısan, ağıllısan və şeydirsən, cold, yəni soyuq qanlı. Mən amma özünə çox güvənən, əsəbi və zarafata çox meyilli. Əsas, hər şey oturdu yerinə. Şeydir, və obşəm, real həyatda bir gömdə... Gözlər, gözlər, sən niyə oturmursan? Kontrabanda öldürmək, kim öldürürsən, o qıraş. Və Hişeni, Hişeni nə idi? Sən oğlanlığını öldürmüşəm, mat. Qulaq az. Günün zarifatı budur. Qulaq az. Real həyatdakı xüsusiyyətlərimiz də uyğun gəlir. Fikir verir, rasional disiplin, amma disiplinli deyiləm. Bu da, disiplinəm, nəyəsə. Amma sən rəsin, mən də mə çox zarifat deyəm, bir də ki, özünü çox güvənən, əsəbil olan. Və yetimsən. Yetiməm? Hə, yazıb yetimdə, yetimxanada böyümsən. Məsələn bu. Lol. Sözün iki mənasında yetimdir, qəhrəman. Məndə də bax, kolleci bitirəndən sonra şeydə, maliyyə üzrəm. Şeydir, öz sinif yoldaşımla evləndim və bank işçisi oldum. Bu, Burad, oyun bizi təxmin elədi nə tərsə? Gözlə, mən uğurlamışam. Bir də ki, nalot eləmişəm, banksa da uğramışam. Oğru, vorsan sən. Voran. Başlayan kim bu nə idi o oyunda? Ömrümdə bircə dəfə uğraq eləmişəm, o da bəbəydim mən. Mən də şeydir, 8 uğramışdım, 2 qəpik yarımlıq. Sonra maqazinə 1 manada artıq xeyir verdim ki, vicdanım təmizlənir. Canı. Hazy Light Studios təqdim eləyir. Prison Area. Meksika, nə tərdə Meksikada sırası, üçün də belə yanan havadır. Məkə texaslı. Belə o tərəflərdir, yəni. Yox, Meksikan adları var. Meksika haradı, texas haradı, xiyar. Texas idi bu. Nəmmə. Görək, level design nədəsə göstərir onu. Ama Meksikadı bu, 100%. Birincisi, ikincisi də Meksikan texas çox yaxındır, xiyar. Emil? Burad, sən nə oldu? Özündən əmin idin. Azərbaycanlı şey idi bu. Yox, Emil, Emil, Rahim, bunlar hamısı ərəb mi? Mırtdaşıram. Mırtdaşıram. Sarsat, yox, nə atdı? Şalar yazın da haran atlardı. Gustav Mans, Mans, Ordner. Mans. Mans adlı bir zarafat eşitmişdim. Mans şeydi, Mans. Hə, Mans. Mans. Zarafat deyil, dildə Brat, Gaga. Hə, bildim, Mans, Mans. Hansı bir brat bu, şimdi neyse, kompozisyonda yazıq neyib. 16-35, tanış gələn bir rəqəmlərdir. Nə, haradan tanışdı 16-35? Haradan tanışdı? Sənlik deyil, xeyr, mən özüm-özümə danışıram. Joseph Fares, mənim ürəyim. Ayda, grafikası ultraya qoymamışam, iyrənc görünür hər şey. Bu, ultraya qoymayıb, iyrənc görünür, pay səni. Deməli, bildiyinizdən başa düşdünüz, ya da gördüyünüzdən başa düşdünüz ki, away out, oynuruq, bəli, deyən, sol, sağ, yenə, hə. Qrəb nələ? Düzdür, hə. Aha, sən gedə bilirsən, sən gedə bilirsən, fikir ver. Sən gedəmsən? Yox, sən gedə bilirsən. Aha, mən nastroki edəm, ona görə. Textuda amma şey eləyirdi, icazə vermirdi. Biri pauzaydısa, ikisi də pauzadaydı. Ha, deyə, davay, deyə, bütün günümüz yoxdur, tələsin.
Deməli gördünüzsə A Way Out oynayırıq. Mağnan bəli istədiyiniz kimi It Takes Two-dan sonra tələb var idi, oynamağa başladıq. Türmədən qaçırıq, ikimiz də voruq. Mən ağıllı voram, sən Mag prosto vordu. Mən hara getməliyəm? Məni qarşılamağa bırat, məni qarşıla. Mən önce keçmişəm oradan, daha gecikmisən. Nəyə baxsan indi? Mənə Discord-dan şey gəlir, gözü qoy Discord-un zibilini bağlayım. X, Y. Gözlə bir dənə. Hey, yaxşısa. Don't start. Heç nə, brat, güclü ol. Güclü ol, brat. Sən deyirsən zəyvə, deyirsən pussiyəm, ha? Aa, Hitler'dan bir şeydə yaşayır, qalırıq türmədə. Buna bax bir dənə. Görmədin Hitler'i buradakı. Oy, kimsə dalaşır məndə. Köm, get ayır, qoyma. Heç itlik suda kimi deyil, ayrı-ayrı şeylərdir. Bu yer çox pisdir, bu yer çox pisdir. Deyir, mən bura mənsub deyiləm, yaxşı olasın. Yaxşı olasın, rahat ol. Burada soruşa bilərdin ki, nə baş verəcək? Tərcümə deyir, sakitləş filan. Hədənə ürək dirək verməyə çalışır, ikisi də ağzına pox qoyur. Gözü, mən danışıram indi. Ay, brat, o davanı gördü, çox pis idi, babat idi. Gəncəli oxşayır, qaqaş, bax. Deyir, mə, sənə də orada ne edin? Deyir, bilmirsən, zonada həyat belədir, deyir, bilirəm, nəsə, nəsə. Deyir, ya demək olar ki, privikaya yenə öyrək, təzədir bu da. Ya demək olar ki, sən istirahətdə deyilsən, qərətlərə. İstirahətdə deyilsən, hə. Bura belə həbsxanadır. Qaqa, mən problem istəmirəm, nə olur? Ya, gəncəli olmadı, gəncəli olmadı. Cavabından görürsün. Sənə cavabından bilindi. Deyir ki, narahat olma, sənə üstünə bu kavat eləmirəm. Prosto, daha da başlamağa çalışıram ki, bura türmədir bilə, yerini bildi. Hər şey o, gedə bilərəm, mən də mal üçün bunun sıfatına baxıram bayaqdan. Ey, nə olub sən? Həyatın ən yaxşı gündür, qardaş. Doğrudan ən yaxşı gündür. Aha. Tajibat. Yəni demək o deyə bilərəm ki, eyni şeydir məndə, ya da deyə bilərəm ki, nə olub, nə baş verib? Nə olub? Məni döyüblər, qəşətcə təpikləyiblər, hər şey uğrayıblar və ustam da sroçinə nə idi Azərbaycanca? Vaxtından tez, elə bil, vaxtından tez. Nə deyirlər, hala onun adı? Nəysə, vaxtından tez çıxarmağı rədd elədilər. Hə, heyf. Məni soyundururlar, eblər. Məni də. Sən nə deyirlər? Mən prosto əllədilər. Mən yaraşıqlı deyilənmiş. Burnun yekədi ona gör. Zaten götüm nə tərdi, oh. Nəhlət şeytana. Mənə bax. Sən də götün qəşəkdir. Yalan deyirəm, mən obyektiv rəy verə bilməyəcəm. Oh, oh, oh. Sən gözləyə bilərəm burada, bu arada. Gözlə də gözlə gəldim. Biraz aşağı vur suyu, biraz aşağı, biraz aşağı, ora kiri qaldı. Özün də əyil tam təmiz yığılsın. Dayan, orada göründü şey. Şlagbaun. Kalmasa görürüm mən. Ayağı şlagbaun görünsə gerək mut eləməliyəm orada. Kamera burada elə də qəşək deyil, no, okey. Qaçın ya, düzdür qəşək tərcək. Hər şey yaxşıdır, bilmirsən nə ilişəsən. Va, mən gör, nə var olur? Burnun yekədi, ona görə. Bu dəqiqə çəkilin. Harvi sənə salam söylür. Dirsi, bildin əzən. Başa çıxdım. Mənim adım Williams-dır və bu mənim hər sana. Va, sən baxıram, bax, lüt sən görəm, hə, lox. Nə vaxt bura adam dəvət edə bilərik? Ziyarət. Ziyarətçilər. Ziyarət. Al ziyarətçi böyrəyindən gələ. Böyrəyini ziyarət elədim. Dubinka ziyarət, böyrəyini ziyarət elədim. Zor deyir, öz yeni evinizə xoş gəlmişsiniz. Məktəbdə də ləyində yanında ikinci evinizdir məktəb. Nərə bax, kriloma bax ə. Gözə görəm. Mənimki də bu, of. Yox, kameranı zədiblər.
İndi mən bunu preview-ə qoyum, YouTube mənə ban eləsin. Öp, görürüm bana sen lüt tərpənən. Lan bana sənsən bana lüt tərpənən. Nəhlət şeytana, sən ne inirsən məndən? Davay deyil. Öz yerimə gedirəm, mənə deyil, tez ol, tez ol. Brat, sən yanına gəlirəm. Haradasın? Gəl, brat, gəl. Ay, icazə vermirəm. Ha, nə deyil, deyil, get buradan. Ha, bu mərtəbə deyil. Ha, deyəsən, mən yuxarıdayım. Ha, ha, yuxarı mərtəbə. Ha, yanındayım, qonşunam deyəsən. Ya, yox. Yo, başqa kamerada. Sən bax, bax. Paltarımı giyin, damıq. Ha, lüt gəssəm olmaz. Kaş olsaydı. Ay, nə qəşəng. Deyən sual, biz niyə belə buradayıq? Abi indi yadıma çıxdı. Oğruyum. Türbədə xiyar de. Mən oğruyum, sən adam öldürürsən xiyar. Mən də oğurluq eləmişəm. Yox, demişdi adam. Saxtakarlıq eləmişəm, skam eləmişəm. Ha, o heç. Mqaxın qurucusuyam mən. Nəyin? Mqax yox da o. VIP alırdın, pul yatırırdın. Yat battı da o. Nə? Kimsədən sənə danışmaq istəyir. Sən denən başqa adamlar mənə danışanlar. Bilmirəm, bax o tərəfdə. Bildiyim bu qədər. Mak, burnun yekədiyi hamı sənə düşür. Sən... mən əsəbiyəm, kimisə... kimisə... mən çağırmışam, gəl yanıma. Kimisə tötünü dağıdacam. Aha. Nə bax sizə? Tərcümə elə. Tərcümə elə. Hə, oradakı şey görsən, qoruyucu deyil, qoruyucu bilə. Keşişi deyir, o məni deşiyə saldı 3 həftəlik. Keşiş? Axranik deşişdir. Axranik də, indi gəl, mən özüm şeyim də, Azərbaycan dilinə təmiz danışmaq istəyirəm. Yadımdan çıxıb sözlərin hamısı. Ooo, heç nə eləməyəsən ona. Nə hardan bilirsən? Nə hardan bilirəm? Diyan, sən çox... Çox qəribədir, sən nədər? Əvvəl ikimizdə ayrı-ayrı şey baş versə də eyni şeyi danışırdıq. İndi iki dənə paralel şeyi danışırıq prosta. Çətin olacaq, brat, bu oyunu. Karoçi, sən nədər? Bax, kimsə mənlə danışırsa, o mənlə danışanı sən tərcüm edirsən. Kimsə səndən danışırsa, sənlə danışanı da mən tərcüm edəcəm. Bildin? Okey. Kim o? Udur. Nə o? Denədə? Ah, harda, nə? Kim udur? Həmişə bu udmur. Həmişə udmur. Abi. Nə soğan şikayət deyirsən mənə? Hə, desəm olacaq ki. Öz deyirsən, həmişə udursan, sən cheatersən. Sən yerində olsaydım, kubikləri yoxlayardım. Hə, elə deyəcəm. Diyanə, şeyin adı nə gedir? Mənim adamım görünə də şeydir, ya, əməli başda avtoritet oldu ya burada. 6 ay türmədə səndən elə böyük böyük danışırsan, gözlə səni dağılacam. Hey, sənə nə olub? Ay, bir ya. Arvadım məni tərk elədi, heç nəyim yoxdur da, yaşamaq üçün heç nəyim yoxdur, heç nə. Svet klinum. Hə, deyir, çox qadı... Ha, nə balıqdan danışsan, hə? Mən bura ömürlüyü burada oturmuşam. Bəs uşaqlar? Yo, mən təkəm. Hey, mənə bu pisdir. Brat, 10 dənə turnik elədim. Ömründə heç 10 dənə turnik eləmədim. Bax, bu brat, əsil brat. Gözək, bu yanda oturub dəstək verə bilərəm. Hə. Hə, dəstək verdim. Sağ ol. Brat, gəl mənə tapdan məşq edin. Aa, buna! Bırax bunu. Bırax uşağı. Hey, burada nə baş verir? O, chiropraktordur. Vəbşəm, belini düzəldir onun, onurğasını. Belini xırtdadır. Aaa. Quluncunu qırır, brad. Deyək qulunc qırmaqdır bu, brad. Türmədə məncə belə qulunc qırılmır. Nə mənə deyirsən? Haa, deyir, əmin olur ki, bütün sümükləri yerinə qoyur. O, dəqiq sümükləri yerinə qoyur. Deyir, özün yoxla, deyir. Yox, çox sağ ol. Mənim sümüklərim lazım olan yerdədir. 25 dənə jim elədim sən görənə. Yaxşı, mən jürə bədim kimisə döyürlər burada. Gəl, də hardasan amıq, sən gözləyirəm. Bıraq nə? Gə kim elə? Qaçmaq nətərdir. Mən gəl. Davay da, tərcümə. Söy, söymə.
bu xiyarın bəxti gətirib ki burada deyil indi. Tərcümə eləməyəcək də bu xiyar. Özüm eləyəcəm yaxşı. Ə yadımdan çıxır sən öz tərcümə elə də öz ekranında olanlara. Sən okay, öz yadımdan okay. Çıxır. Xoşuma gəlmirsən və bu... Nəysə bunu məni döymək istəyirlər. Kömək elə də Septim. Gəlmişəm arxadan baxıram. Dəstək olun. Mənəv dəstək. Oğraş. Aa, nə varsız amıqlar? Hə. Davay, onu da deyil qaldı. Hə. Gələ bilet deyil. Davay bilin. Dava. Ha, quick time event. Quick time eventlər belə. Niyə belə deyirəm onlara? Burada elədir onsuz bütün gameplay. Burada şey yoxdur. Hə, desən öl. Burada elədir. Burada platforming yoxdur, text kimi. Vur, vur, döşə, döşə, döşə. Öl, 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 bilet, davay, davay, davay. Burnunla. Allah. Allah. Ah, dalaşırıq ha. Ha, iki dənə düymədir, asandır. Əslində heç ekrana baxmasan belə bilirsən ki, o sənə dəyən, vuran vaxtı counter atak vurmalısan, qalan vaxtlar döşüyürsən anasını ağlarsın. Davay, sən də onu döy, döşə, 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 davay, davay, döşürəm, döşürəm, döşürəm bura, döşürəm. Counter atak. Counter. Allah. Döşə. İqlik. Döşə. Sizə balaq vurdum. Brat, davay, brat. Ne kaçırdı? Ne babak dedi? Hop. Burada iki tane düğme var. Y dodge'du. X'teki vurmaktı. Davay. Oh, dodge'u bak. Oh. Pas taşırıq ya arada. Ben de arada basıram sana kömək eləmək için. Bilirsən ki xeyri yok da. Özümüz her öz adamın içini basır. Türkü məsəli. Mənə heç nə dəymədi axı. Nə böyrəyini tutur bu? Də, mən tərcümə, okey. Davay, edir, sakitləşin, ay sağ ol. Görüşəcəyə elə səndin. Ged, ged. Məndən uzaq dur, eşitdin. Mən niyə uğraşam? Biz dost deyirik sənə? Yox, tanımırıq bir-birimizi. Hələ tanımırıq bir-birimizi? Yox, yox, başdakı sinematik başqaydı. Gələcək üçün. Gələcək üçün idi o. Qısaca, spoiler deyil, deyim, bir yerdə qaçmağa çalışacaqlar yəni. Məlum yəni, məsələdə, yəni türmədəyik, yəni connection-ı qaçmağa başlayacaq. Al, deyir, yeməyin. Allah. Dəmək, çıx ki, bunu təkdirəyirsən. Yox. Mən niyə tərcüm eləyirsən? Çünki sən xiyar eləmirsin özün. Eləyəməyə eləyirdim də başlayırdı. Al, alışmaq lazımdır. İlk bölümdə həmişə batırırıq. O heç. Niyə sonralarda batırmırıq? Alışmaq həmişə var, alışmaq var. Aa, doğru nədir oxşuyuruq bir-birimizə real həyatdakı? Dəyişət deyə, burad, dəyişət. Mən də axı bank işçisiyəm, sonra oğurluq... Yol ver, oğraş, yol ver, yol, yol! Burada başqa yerdə danışın, görək, mən burada gec saat... Puh, bilə, sakitsə yeməyimi yemək istəyirəm. Dəyir, nəsə şiddin? Yox, mən də üç kimi üçmədim. Bir də qəbə bunlara şapalaq deyəcək. Pokazat silo. Gözünü göstər. Bax, gözümü göstərim ya da ki, eşitmək kömək eləyim. Eşitmək kömək eləyək. Allah, sən də eşitdin. Nə varsın, Allah, sən də eşitdin. Az onda sən eşitəməyin. Yaxşı, yaxşı, bax, bax, get. Bu şey videosunu oxşadı. Əsr mənəm, əsr olurum az olanda. Ə, deyəni, o video var idi. Şapalaq qoyur, hamıya. Onu oxşadı biraz. Nə, elə bilsən restorandır bura. Aa, buradayım. Mən bıçaqlamağa çalışsan uğraş. Aa, ölmək vaxtıdır. Gəl, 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 gəl. Septim, uğraşır, kömək. Sənin kimi dostun. Bu. Yenə dava. Oo, brad. Oo, bu da maraqlıdır. Oo. Burası sen döşü öldürmeye çalışırlar. Dur bakın. Sen de bekarsa kömü eləyirsən mənə. Türmədə bıçaq nə gəzər, xiyarsız siz. Şeydi bu, kuxunadır. Yox, bilirəm, kuxunada belə bıçaq olmamalıdır. Olur axı. Aa! Septim, haradasan? Burada bıçaqlı qaqaşla dalaşıram. Ox, nə deydi. Aa, bıçaqladılar. Bıçaqladılar? Hı. Allah, sən də arxaya gəlirsən mənim kimi. Ha, gəl. Allah, yenə mənə bıçaqladılar. Aa, olmaz axı. Allah, boçqaları falan tulluyur, amma xeyri yoxdur. Şart keçəlindən bir dənə.
Alab 2-3'de ikimizdə. Qaça bilərsən amma deyir gizlənəməyəsən. Ayda bu soğa bax girdi bax. Az qaldı mən gir. Ayda sən də ölürlər. Girdi bax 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 girdi bax. Baba girdi. Ay yox girdi. Öl. Mən nə edəmişəm ki məni öldürmək istəyirlər. Nə bilim. Kim birinci ölmək istəyir davay sən. Hə hə. Uydu. Cüş bəs bunu bunu öldürün sıracı. İdama sıracı. Öldürdü ya polisi. Gördün dibinə kimi soxdu. Ürəyindən hə. Bunu öldürmək lazımdır sıracı. Bunu bütünmədə saxlamaq belə olmaz ya. İdama sıracı. Shit, yani ham başa düşdüm deyirəm tərcümə. Bunlardan zəhləm gedir. Ən çox qorxduğun şey budur, deyir. Sadəcə biraz ehtiyatlı ol. Hər şey yaxşı olacaq. Sadəcə uzanın və biraz istirahat edin. Qız səsindən danış. Sadəcə uzanın və biraz istirahat edin, müəllim. Azərbaycanlı qız səsindən yoxuyam. Azərbaycanlı qız səsindən yox. Müəllim əlavə elədin də, sonda ancaq Azərbaycanda axırdın müəllim əlavə edildi. Alıb, Azərbaycan dilində təvzüm edirəm. Ha, mənəm, hey, hey. Mən Leo'yam. Vincent. Evet, çox sağ ol. Hey, problem yoxdur. Dəyməz yəni. No, doğrudan. O, qaqaşan nə problemin var hər halda? Uzun məsələdir. Amma narahat olma, o oje oyunda deyil. Sən yaxşılıq edə bilərsən deyir nə yaxşılığı? Evet. Dəqiq olaraq nə yaxşılığı? Heç nə, çətin bir şey deyil. Mən istəyirəm ki, mənə kim eləyəsən bir şey götürməliyəm. Bağışla, maraqlı deyiləm. Bilirsən nə var? Özüm eləyərəm. Gözə, gözə. Nə? Buradan prosa çıxa bilməzsən. Gələ bilərəm. İkimiz də poxa salacaq xan. Başqa seçimim də yoxdur. Yaxşı, yaxşı, köməkləyəcəm sənə. Prosta tutulma. Okay. Yaxşı. Gözlərini iti saxla. Gözlərini iti saxla. Özür, mənim sözüm idi, xeyr. Hə, nəysə. Hala, nəm... Right round, baby, right round. Hə, arvadı çağır. Arvadı yox, şey, həmşirəni. Ya, indi yoxdur, uğraş. Həmşirə gəlsən deyəsən həmşirə altımı batırmışam. Nə edə bilərəm sənin üçün? Sən qızlar daha yaxşı şey edirsən. Bir boğazım quruyub, olar su biraz çüçüt. Hə, əlbəttə. Çox sağ ol. Ay yox, səhv saldım hətta. Polis xiyar get də. Ha, nə qarın başqa? Hələ keçdi. Davay qapıdan çölə. Ümid edirəm səni narahat eləmirəm. Yox, əlbəttə mənim işimdir. Ayda, Vincent bunu axıran ikinə tərəsə şey eləməlidir. Başını qatmalıdır. Bir şey elə. Öpürəm, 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 Septim, öpürəm, öpürəm. Burad, öpürəm. Dəyməz, get. Qırdım bilmədim stəkanı. Oğurladım. Əsas işimi gördüm də yəni. Nəyi bacarıram, sonunda eləyirəm. Nə tez bacardıq ya, insanlar var bu şey, bu misiyanı lap belə tez keçəmir. Sabun lazımdır, gedim tuvalete. Əm var, get tuvalete söhbətdə. Deyəm, mən bütün kozurlarımı işlətdim. Elə ki, qız məni tutmasın, qızı çağır. Elə deyəm. Ay, yox, lazım deyil, özüm. Gözdə elə görüm. Elə ki, baxmasın. Yox, gözdə. Başqa nəsə istəyirsiniz deyir. Güzel. Başını qat, başını qat, tez başını qat da. Başını qat, başını qat, başını qat. I am in pain. I am in pain. Ağrıyıram. Çox pis ağrım var. Öpdüm. Day ağrımır getdi. Gəl öp keçsin. Nə götürdük keç, baxmadım. Atvertka. Hoppa. Ay bi. Atvörka deyil, napilnik deyil. Napilnik. Napilnik nədir? Hey, nə yersən? Hey, işte.
Bir dək. Okey. Şey, dənə ala nəyisə icil olamaq üçün, itiləmək üçün, nəsə belə bir şeydir. Dəmirləri zadı kəsmək üçün, itiləmək üçün. Yes, yes. O xiyar, nəyisə. Bir... Çörək üçün də eləsi var bu arada. Pendir üçün eləsi var. Bırak, yəqin ki, həbsxanada pendir doğramayacağım da ondan. Bəlkə onu götürürəm, bilə bilirsən. Yəzdə görürəm, oğraş şimdi... şeysən. Burnuna bak, burnundan görünür ki, oğraşsan. Dur, zəhnin oldu. İndi set tuturdu orada, yoxsa mənə elə gəldi aşağıda. Nə bilim, bax. Hə, planın nədir? Nə? Bilirəm, narimə açarsan. Bilirəm, nədən danışsan. Dalanı sənə əməlim, məzələnmə. Mənə də yoxdur. Mənə də gəlmədi. Hüseyin ki, belə ciddin, ciddiliyi öldürürük. Bura çünki Trigint Septim kanalına baxırsınız. Qulaq as. Elədiyin şeyi şey deyirəm, appreciate edirəm. Appreciate nədir? Dəyərləndirirəm də yəni. Dəyərləndirirəm amma əcəh məndən. Mən də buradan getməliyəm, amma ciddi səbəblərim var. Mənim problemim deyil. Prosesiz köməyimi təklif edirəm. Bilsən nə var, mənə sənə kömək lazım deyil. Hə, orada şeydək kim eləmi? Zarif, gülməli olmağa çalışsan. Yo, qulaq as. Mən ciddiyəm. Prost deyirəm ki, yəni mənim köməyimdən istifadə edə bilərsən. Mən də sənə dedim ki, özüm eləyəcəm. Bəs Harvey-dən? Harvey barədə nə? Harvey kimdir? Sən nə bilirsən belə Harvey haqqında? Kimlə danışırsan? Haa, divarlar nazikdir burada. Mən də burdan yanmalıyam. Deyim də, bizim ikimizdə ortaq bir şeyimiz var. İkimiz də onun ölü istəyirik. Ölümünü. Ölümünü, yəni onu ölü istəyirik də. Fetişik də biz. Mikrofiliyi. Bu barədə heç nə bilmirsən. Bəlkə də yox, amma mənə yaxın bir adamı öldürüb Harvey-mi. Sənlə ya sənsiz, mən onun arxasınca gedəcəm də, babşım. Amma deyirəm ki, yəni bir yerdə olsaq şansımız daha böyükdür, ciddi düşünürəm. Sən də bilirsən onu. Ayda burnun nə boyda desən. Sən nə bol belə? Meksikalıyam belə. Qarqamelsən, ya Meksikanlı nədir belə? Meksikalı qarqamel. Meksikanlıya oxşamırsan, İtalyana oxşayırsan. Olur belə. İkisindən biri də. Bilmirəm, mafiya 1-də 2-də belə italyanlar var ona görə. Burnuna görə demirəm. Çox gözəl proloqdur məncə. Çox qəşəng başlanğıcdır. Ləzzətlidir. Deyirlər ki, burnu yekə olanların dərdi də yekə olur. Nə səbət. Biriniz mahnı qoyun da bura. O bilmir. Dedim də yan-yana qalırıq. Qapı qonşusuyuq. Qapı qonşusu bir yerdə deyilik. Hə? Nə? Mənim planım və mən qərar verəcəm. Başa düşdün? Hə, əlbəttə. Nə deyirsən? Ciddiyəm. Əgər bacarmasan, özüm səni yox eləyəcəm. Hə, başa düşdün. Planı nədir? Biləsən birazdan. Yarı Bakı, yarı Gəncə ləhcəsində danışıram. Mən Bakıda qalandan sonra. Gəncə gələndən sonra. Away out. Çıxış söylə. Çıxış söylə. Davay söylə. Şey yadıma düşdü, o qaçış yolu vardı. Runway 911-11. Gəli smut. Elio. Ha. Sən. Nə danışdın? Təbii ki, var idi planım. Təbii ki, tərcüm elə də xiyor. Sənə çıxartdım da. Nə deyirsən sən mənə çıxartdın? Nə mənə? Biz bir yerdə çıxdıq. Hə, təbii ki. Amma mən o... Mən olmasaydım, təhəl də oradaydım. Hə, yaddan çıxarma, sənin tötəşini xilas elədim iki dəfə. Bilmirəm, o elə dadlandırmaq olaram, amma dəyərləndirirəm. Ki, arada nəsə kim elədin, bir az. Adı. Bilsin, bilək. Hə, düzdür. Konkret real həyatda biz. Olur. Nə olur bu sitədə daha çox oyunlar çıxartsın. Sıxma bak da onlar.
Bu onun başına bak ha. Mikrofonun Fred, kupkasına bakıyorsun. Var mı? Kaydıcam böyle ki, kaydıcam ışıklar içindeki gözlük. Öyle yok, sici yok şuraya. Bir de söylüyor. O kışıya çıkmalıyım. Kim eleyebilirsin? Bilsen ki kıymet var. Bilsen ki boşluk almayacağım. Sadece ben oraya çıkardım. Bu, hürmet elədi. Kışı. Uy, sorry. Sorry. Parkur bilet. Ben parkur eləyəcəm indi. Tərcümə elə damıq. A, birim, bir dəqiqə, başım qarışdı. Cibinə pul qoydu polisin. Deyir ki, burada biraz burada fəhləl eləmək istəyən uşaqlar var. O deyir, doluyuq da. O da cibinə pul bastı ki, bəlkə nəsə fikirləşəsən. Deyir, ha, əlavə işlər alınırlar. Orada yuxarıda görürsən, hə. Oraya çıxmalıyıq, nə dərsən. Nə arım indi? Chisel, chisel nə? Hə, burada save edirik, bro. Burada burada save edirik. Məncə də burada save edirik, artıq növbəti bölümdə davam edirik. Save olundu da burada, hə, olundu. Hə, rəy yazın, like atın, paylaşın, ümumiyyətlə fikirlərinizi bölüşün, oh. Davam edirik mi, ya yox. Bu poxa uzun batdım. Burun mag idi, poxa batdıq. Uzun burun mağ idiq, bu bank listesine oxşayar Septem və Away Out oyununa baxırdız Triginta Septem kanalında. Növbəti videolarda görüşəndə deyim Maksimus. Qucaqlayıram sizi, qucaqlayıram sizi. Görüşərik.